Doktor, bağışlayın, narahat edirəm sizi. Məndə Biraz mədədə hündürdən- köpü olur, bir də ki, şey, bulanma olur. Nədən ola bilər doktor? Nə olur? Mədədə köpü olur, köp. Bir də ki, bulanma. Ürək Onu nə bulanma. etmək olar? Sağ olun. Bulanma, bulanma, mədə bulanma. Bildim də, ürək bulanma deyirəm də. Mədə bulanma yaxşı, mədə bulanma. İndi elə deyirlər də. Arta, hə. Hə, çox sağ ol sualına görə. Hə, mütləq mənada köp olursa aydınlaşdırmaq lazımdır ki, mədə turşuluğu çoxdurmu, azdırmı? Çox olanda da köp verə bilir, az olanda da köp verə bilir. Bir. İkinci, aydınla əgər turşuluq çoxdursa pomidor yemək olmaz, tomatlı yemək olmaz, qızartma çox yağlı qəbul eləmək olmaz. Özdə ürək bulanma, elə düz deyirsən. Əsl adı elə mədə bulanmadır. O mədə bulanması varsa, çox yağlı qızartma yemək olmaz. Çalışıb parda bişirilmiş və ya suda bişirilmiş qəbul etmək lazımdır. Ondan başqa ola bilir ki, mədə bağırsaq nevrozu olur. O zaman da yenə də yemək çatmamış deyir, doktor, mən köpdüm. Elə yemək, su dilimə dəyən kimi köpürəm. Bu nədəndir? Deyirəm, hələ gedib mədəyə çatmır. Bu mədə bağırsaq nevrozudur. O zaman mədəni nə qədər müalicə eləyirsən, elə effekt verməyəcək. Əsəbini müalicə eləyən kimi o dəqiqə görürsən ki, köp düzəldi, mədə bağırsaq rahatlandı, sakitləşdi, ishal varsa o dayandı. Yəni o sancısı varsa o dayandı. Mütləq orada diferensiasiya eləmək lazımdır, seçmək lazımdır ki, burada əsas o köpü verən nədir? Və yaxud da ki, disbakteriozu var. Onda bağırsaq çöpləri normaya salanda düzəlir. Və yaxud da ki, helikobakteri deyirlər. Orada bakteriya var və o da pozur sənin həzm sistemini. Köp verə bilir. Onları və yaxud da ki, ödün diskineziyası var. Birdən-birə spontan, birdən ödü buraxır, atır. Və o gəlir ağzın acı, nə bilim, halın dəyişir, çox güclü bir köp verir, yandırır. Bəzən görürsən yemək borusunu. Bəs nə etmək lazımdır? Əsas odur ki, diaqnozu düz qoyasan. Seçərsən, seçəndən sonra müalicə eləmək xeyli dərəcədə asandır. Yəni probleminiz həll olmayanda Doktor Seyfəddin klinikasına gələ bilərsiniz.